Salam, hər vaxtınız xeyir olsun dəyərlı müəllimlər, videonu izləyən hər bir kəs. Bilirəm ki, hazırda təhsil institutunun paylaşdığı sertifikasiya imtahanı ilə bağlı sınağı işləmisiz və hazırda izahı gözləyirsiniz. Mən ilk 12 sualın izahını birinci video dərslə verdim, paylaşdım. İndi növbəti 13 sualın izahını verəcəm. Ümid edirəm ki, xeyirə də dəyəcək. Amma izaha keçməmişdən əvvəl qısa olaraq dərslərimiz haqqında məlumat vermək istəyirəm. Miq və sertifikasiyaya hazırlaşmaq üçün siz bizlərə müraciət edə bilərsiniz. Çünki kursumuzda həm əyani e şəkildə, həm də onlayn şəkildə hazırlıqlar mövcuddur. Və qeyd etdim ki, siniflər üzrə də müxtəlif hazırlıqlar mövcuddur. Həmçinin curriculum hazırlığı mövcuddur, dil ədəbiyyat hazırlığı mövcuddur. Yəni nə istəyirsinizsə var. Ətraflı məlumat toplamaq üçün 0707 325 70 77 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Yəni bu nömrəyə yazılan hazırlıqlar barəsində məlumat toplayan, əgər hər bir şey sizi qane edərsə, dərslərimizə qoşulub yararlana bilərsiniz. Son olaraq qeyd edim ki, hər ay yeni qrupumuz açılır. Meq, İbtidai, Riyaziyyat və digər fənlər üzrə. Ə, yəni dərslərə qoşulub yararlana bilərsiniz. İstədiyiniz vaxt qeyd etdiyim nömrəyə yazın, maraqlanın, əgər qane edəcəksə qoşulun. Başlayaq sualların izahına. Deməli, belə bir ə ifadə yazılıb və deyilir ki, a + b - 109 ifadəsinin qiymətini hesablayın. Biz bu ifadənin qiymətini hesablamaq üçün əvvəlcə a-nın və b-nin qiymətlərini tapmalıyıq. a-nın qiymətini də təbii ki, baxın a bərabərdir nəyə? Bu ifadənin cavabına. Təbii ki, bunu hesablayıb a-nın qiymətini tapacağıq. Necə tapacağam? Baxın, burada bölmə əməli var, çıxma əməli var. Təbii ki, ilk olaraq bölmə əməlini yerinə yetirəcəm. Yəni ki, 2345-i böləcəm 5-ə edəcək 469 - 234. İndi a-nın qiymətini tapmaq üçün sadəcə 469-dan çıxmalıyam 234-ü. Bu da edəcək 235. Deməli a-nın qiyməti 235-dir. İndi isə b-nin qiymətini tapaq. B-nin qiymətini tapmaq üçün də biz nə etməliyik? Çıxma əməlini yerinə yetirməliyik. Yəni 9084-dən çıxmalıyıq 8760 ədədini. B = 9084-dən 8760-ı çıxdıqda edəcək 324. Deməli B 324, A isə 235-dir. İndi isə verilən ifadənin qiymətini tapaq. A + B - 109. A neçədir? 235 + B, yəni 324 və -109. Burda sadəcə toplama və çıxma əməli var. Ardıcıllıqla əməlləri yerinə yetirəcəyik. Yəni ilk olaraq 235 ədədi ilə 324-ü toplayacağıq. Edəcək 559. Daha sonra 559-dan 109-u çıxacağıq. Bu da edəcək 450. Deməli ifadənin qiyməti 450-dir. Yəni A bəndidir. Keçəy növbəti suala. Axırıncı növbətçi suala. Deməli, burada ədədlər verilib və deyilir ki, bu ədədlər qrupunda ən böyük fərq 59 olarsa, x-ı tapın. Ən böyük fərq 59-dur. Yəni ki, burada olan böyük ədəddən burada olan ən kiçik ədəd çıxılıb və 59 tapılıb. Bizə demək istədikləri budur. Hələ çə özüm fərziyyələr irəli sürürəm. Düşünürəm ki, burdakı böyük ədəd 62-dir, kiçik ədəd 18-dir. Mən 62-dən 18 çıxanda görəsən nə edəcək? Yəni burdakı ən böyük ədəddən ən kiçik ədədi, yəni ki 18-i çıxsaq neçə edəcək? Fərq 44 alınacaq. Yəni ən böyük fərq 44 olacaq. Deməli bu hal doğru deyil. Çünki ən böyük fərq 59 olmalıdır. Yəni burdakı x ya ən böyük ədəd olacaq, ya da ən kiçik ədəd olacaq. Gəlin müəyyənləşdirək görək hansıdır. Əgər ən böyük ədəd olsa, onda biz bu sıradakı bu ədədlər çərilsindəki ən kiçik ədədlə ya da başqacür deyim. Əgər x ən böyük ədəd olsa, onda biz x-dan, yəni burdakı ən böyük ədəddən ən kiçiyə ədədi, yəni ki, 18-i çıxarıq və fərq 59 edir. X-i tapmaq üçün nə edərəm? 59-la 18-i toplayıram. Bu zaman neçə edər? 77 edər. Varmı belə cavab? Xeyr, yoxdur. Deməli burdakı ən böyük ədəd 77 deyil. Yəni x Burda ən böyük ədəddir. Onda ən kiçik olacaq. Əgər ən kiçik ədəddirsə, onda biz bu sıradakı ən böyük ədəddən, yəni 62-dən çıxmışıq, bu sıradakı ən kiçik ədədi, yəni x-ı və nəticədə 59-u, yəni ən böyük fərqi tapmışıq. Onda x-ı tapmaq üçün nə edəcək? Təbii ki, 62-dən 59-u çıxacaq. x bərabərdir 62-dən 59-a çıxdıqda edəcək 4. Daha doğrusu 3 edəcək. Yəni 62-dən 59-u çıxanda 3 edir. Deməli başa düşdük ki, x burdakı ən kiçik ədədi imiş. Yəni 3 imiş. Doğru cavab B bəndidir. Keçək növbəti sualın həllinə. Baxırıq növbəti suala. Sahəsi 90 kvadrat santimetr olan düzbucaqlının eni 6 santimetrdir. Bu düzbucaqlının perimetrini tap. Sahəsi 90 kvadrat santimetr olan düzbucaqlıdan danışılır. Deməli bir düzbucaqlı var bu şəkildə. Düzbucaqlının sahəsi, yəni S nəyə bərabərdir? 90 kvadrat santimetrdir. Deyir ki, bu düzbucaqlının eni 6 santimetrdir. Eni nə yazırıq? 6 santimetr. Bəs uzunluğu nə cədi bilirikmi? Bilmirik. Bilmədiyimiz üçün uzunluğunu x yazırıq. Biz öyrənmişik ki, düzbucaqlının sahəsini tapmaq üçün enini uzunluğuna vurmalıyıq. Yəni 6 santimetri vurmalıyıq x-a, eləməlidir düzbucaqlının sahəsi, yəni 90 kvadrat santimetr. Məçhul olan vuruğu tapmaq üçün nə etməliyik? Biz 6-nı nəyə vurmuşuq ki, 90 edib? Məçhul olan vuruğu tapmaq üçün hasili 90-ı böləcək məlum vuruğa, yəni 6 santimetrə edəcək 15 santimetr. Deməli başa düşdük ki, düzbucaqlının uzunluğu 15 santimetrdir. Məlumatı qeyd etdim. Bir bu düzbucağının perimetrini tapın. Düzbucağın perimetrini tapmaq üçün nə etməliyik? P = 2 * a + b düsturundan istifadə etmək. Burdakı a və b düzbucağın uzunluğu və eni, yəni bir sözlə düzbucaqlının uzunluğu ilə enini toplayıb, hətta ölçü vahidlərində qeyd edim ki, çaşmayaq. Uzunluğu ilə eni toplayıb, alınan nəticəni vururuq 2-yə və düzbucağın perimetrini tapırıq. Növbətdənin içindəki əməli yerinə yetirdik. 15 santimetrlə 6 santimetri toplayırıq. Edir 21 santimetr. Və 21 santimetri 2-yə vururuq. Edir 42 santimetr. Deməli, başa düşdük ki, bu düzbucaqlının perimetri 42 santimetrdir. Mütləq həmişə ölçü vahidlərini qeyd edin, çünki bəzən cavabı millimetrlə istəyə bilərsiniz. 42 santimetr tapıb tez 42-ni işarələməyin. Çevirin millimetrə. Yaxşı, ona görə diqqətli olun. Keçək növbəti suala. Deyir ki, Dərzi bir top parçadan 20 metr kəsdim. Bu top bu topda olan ümumi parçanın 1/6 hissəsinə bərabərdir. Topda nə qədər parça var idi? Baxın, nə edib? Dərzi bir top parçadan 20 metr kəsib. Kəsilən parça 20 metrdə. Deyir ki, bu, yəni nə? Yəni kəsilən bu parça, yəni 20 metr, ümumi parçanın 1/6 hissəsinə bərabərdir. Yəni ümumi parça nədirsə, onun 1/6 hissəsi 20 metrə bərabərdir. Ümumi parçanın 1/6 hissəsini tapsaq 20 metr edəcək. Gördüyünüz kimi ümumi parça yoxdur. Amma bilirəm ki, həmin ədədin 1/6-sı 20 metrdir. Ədəd özü yoxdur, lakin hissəsi verilib, 1/6 hissəsi 20 metrə bərabərdir. Deməli biz hissəyə görə ədədi tapmalıyıq. Çünki hissəsi verilib. Bu Yəni 20 metr ümumi parçağın 1/6 hissəsidir. Deməli 1/6 hissəsi 20 metr olan ədədi tapacığız. Hissəyə görə ədədi tapanda verilmiş ədədi, yəni 20 metri, hissə göstərən kəsrə, yəni 1/6-ya bölməliyik. Bu zaman nə edəcəyik? Kəsrlə bölmə zamanı bölünən olduğu kimi qalır, bölənin tərsinə vurulur. 6/1-in tərsi 1/6-dır. Bu da nə deməkdir? 6-nı 1-ə böləndə 6 eləyir yəni, də. Yəni 6/1-in tərsi 6 deməkdir. 20 metrə də 6-ya vurduqda 120 metr edir. Yəni ki, bu parça 120 metrdir. Doğru cavab C bəndidir. Keçə növbəti suala. Deyir ki, düzbucaqlı şəkildə olan bağın uzunluğu 56 metr əni isə uzunluğunun 8/5 hissəsi qədərdir. Bağda yalnız meyvə ağacları əkilmişdir və bu bütün sahənin 4/3 hissəsidir. Bağı boş qalan hissəsinin sahəsini tap. Yaxşı. Dair düzbucaqlı şəkildə olan bağ, bir bağ var və düzbucaqlı şəkildədir. Bu şəkildədir. Qeyd elədim. Deyir ki, Baxan uzunluğu 56 metrdir. Uzunluğu neçə metrdə? 56 metr yazıram 56 metr. Uzu, eni isə uzunluğunun, yəni 56-nın 8də 5 hissəsi qədərdir. Onda biz 56-nın 8də 5 hissəsini tapsaq, enini tapmış olarıq. Gəlin tapaq. Ədədin hissəsini tapanda ədədi, yəni 56-nı quracağıq. Hissə göstərən kəsrə. Bu da o deməkdir ki, 56-nı istəy göstərən kəsrin surətinə vur, məxrəcinə böl və yaxud birinci məxrəcinə bölərik. 56-nı bölərik 8-ə. Daha sonra aldığımız cavabı surətə vurarıq, fərqi yoxdur. 56-nı 8-ə böldüm, 7 elədi. 7-ni vurdum 5-ə, elədi 35 metr. Deməli bu düzbucaqlı şəkildə olan bağın eni 35 metrə bərabərdir. Deyir ki, bağda yalnız meyvə ağacları əkilmişdi. Yəni bağda ancaq meyvə ağacı var, da başqa bir meyvə əkilməyib meyvə ağacı əkilməyib. Və bu bütün sahənin 4/3 hissəsidir. Aha. Bütün sahənin 4/3 hissəsində yalnız meyvə ağacları əkilmişdir. Bütün sahə nə qədərdir? Gəlin bu düzbucaqlı şəkildə olan bağın sahəsini tapaq. Sahəni tapmaq üçün enini uzunluğuna vuracağıq. Yəni 35 metri vuracağıq 56 metrə. 35-i də 56-ya vurduqda edəcək 1960 kvadrat metr. Deməli bütün sahə 1960 kvadratmetrdir. Deyir ki, yalnız meyvə ağacları əkilib və bu da, yəni meyvə ağacları əkilən sahə bütün sahənin 4/3 hissəsidir. Onda meyvə ağacları əkilən sahəni tapmaq üçün mən nə etməliyəm? Bütün sahənin, yəni 1960 kvadratmetrinin 4/3 hissəsini tapmalıyam. Ədədin hissəsini tapanda ədədi hissə göstərən kəsrə vururlar. Vuracağı 4/3-ə. Bu da edə, bu da o deməkdir ki, 1960 kvadrat metr surətə vur, məxrəcə böl. 1960-ı 3-ə vursaq ə, edəcək 5880 və 4-ə bölsək eləcək edəcək 1470 kvadrat metr. Deməli, bu nəyi göstərir? Meyvə əkilən Mən yəni, meyvə ağacı əkilən sahəni göstərir. Yaxşı, bura da yazım sahə məlumatı başa düşək. Bizdə nəyi soruşur? Bağın boş qalan hissəsi. Mən bilirəm ki, bu bağda yalnız meyvə əkilib, yəni yalnız meyvə ağacı əkilib müəyyən qədərində, tutaq ki, bu qədərində meyvə ağacı əkilib. Deməli, bu qədərində meyvə ağacı əkilibsə, 4/3 hissəsində meyvə ağacı əkilibsə Digər hissə nədir? Boşdur da başqa bir şey əkilməyib. Onda mən nə etməliyəm? Ümumi sahədən, yəni 1960 kvadratmetrdən çıxmalıyam meyvə ağacı əkilən sahəni, yəni 1470 kvadratmetri və təbii ki, bunun nəticəsində geridə qalan ədəd boş qalan sahəni göstərəcək. Bu da edəcək 490 kvadrat metr. Yaxşı, yəni bu şəkildə edə bilərsiz. Doğru cavab D bəndidir. Bunu başqa cür də edə bilərik. Bilirsiz necə? Göstərəcəm. Sahəni tapdıqdan sonra baxırıq şərtə. Deyir ki, bağda yalnız meyvə ağacları əkilmişdir və bu bütün sahənin 4/3 hissəsidir. Deməli, bütün sahənin, yəni 1960 kvadrat metrin 4/3 hissəsində meyvə ağacı əkilib. Qalan hissəsi nədir? Heç nə əkilməyib, boşdur. 4/3-ündə əkilibsə, neçə hissəsi boşdur? 1/4 hissəsi boşdur da. Deməli biz boş qalan sahəni tapmaq üçün 1964-ün 1/4 hissəsini, hissəsini tapmalıyıq. Yəni 1/4-ə vurmalıyıq. Bucür sadə yolla da etmək mümkündür. 960-ı vururuq, e, da doğrusu 1960-ı vururuq 1-ə. Edir 1960 və 4-ə bölürük. Edir 490. Yəni cavab həqiqətən də 490 kvadrat metrdir. Boş qalan sahə bu qədərdir. Keçə növbəti suala deyir ki, kvadratın daxilinə çəkilmiş çevrənin radiusu ən kiçik iki rəqəmli tək ədəddir. Kvadratın perimetri neçə santimetrdir? Bir dənə kvadrat çəkəcəm. Və deyir ki, bu kvadratın, bu kvadratdan daxilinə çəkilmiş çevrənin çevrə çəkəcəm. Çevrə baxın bu şəkildədir də. Yəni kvadratın bütün tərəflərinə toxulur, bu, toxunur. Bu toxunur. Bunu nəzərdə tuturlar. Deyək ki, bu şəkildə çevrə kvadratın bütün tərəflərinə toxun. Əla, çəkdim. D kvadratın daxilinə çəkilmiş çevrənin, yəni bu çevrənin radiusu ən kiçik iki rəqəmli tək ədəddir. Çevrənin mərkəzini qeyd edirəm. Çevrənin mərkəzi ilə onun bu nöqtəsini birləşdirən parça radiusdur, yəni r-dir və radius ən kiçik iki rəqəmli tək ədəddir. Ən kiçik iki rəqəmli tək natural ədəd nədir? 11-dir. Deməli radius 11-ə bərabərdir. Bize deyir ki, kvadratın perimetri neçə santimetrdir? Kvadratın perimetrini tapmaq istəyirsinizsə, mütləq kvadratın tərəfinin nə olduğunu tapmalısınız. Necə taparam? Mən bilirəm ki, çevrənin mərkəzi ilə onun hər hansısa bir nöqtəsini, üzərində olan hər hansısa bir nöqtəsini birləşdirən bu düz xətt parçası radiusdur. Və bu da nədir? 11-dir. Əgər biz, əgər biz diqqətlə baxsaq görərik ki, belə birləşdirdikdə düzbucaqlı alınır və düzbucağın qarşı tərəfləri bir-birinə bərabərdir. Bura, baxın indi də Gör, görürsüz də 2 dənə radiusun cəmi deməkdir. Bu xətt 2 dənə radiusun cəmi deməkdir. Bu da mərkəzdən keçən çevrənin iki nöqtəsini birləşdirən ən böyük vətərdir, yəni diametrdir. Deməli diametr 2 dənə 11 deməkdir, yəni 22 sm deməkdir və biz bilirik ki düzbucaqlının qaş tərəfləri bir-birinə bərabərdir. Deməli bax bu tərəfdə nəyə bərabərmiş? 22 sm-ə bərabərmiş. Diqqətlə baxanda görürük ki bu elə kvadratın tərəfindir də. Aha, deməli biz kvadratın tərəfinin 22 santimetr olduğunu tapdıq. Əla. Dair kvadratın perimetri neçə santimetrdir? Kvadratın perimetri P bərabərdir 4a düsturuna əsasən tapılır. Yəni P bərabərdir 4 vur a, yəni kvadratın tərəfi, yəni 22 santimetr. Bu da edəcək 88 santimetr. Doğru cavab B bəndidir. Keçirik növbəti sualın həllinə deyir ki, bərabər yanlı üçbucağın yan tərəfinin uzunluğu 5 sm, perimetri isə 13 sm-dir. Bu üçbucağın oturacağının uzunluğunun 3 qatı neçə santimetrdir? Gəlin baxaq. Necə üçbucaqdan danışılır? Bərabər yanlı üçbucaq. Bir yəni, üçbucaq çəkirəm bu şəkildə. Bu necə üçbucaqdır? Bərabər yanlı. Nə deməkdir bu? Yəni yan tərəflər bərabər, eyni ölçüdədir. Baxın, bərabər olan tərəflərin üzərində eyni sayda xətt çəkirəm. Oturacaq isə fərqlidir, fərqli ölçüdədir deyir ki, yan tərəfin uzunluğu 5 santimetrdir. Bir yanı 5 santimetrdirsə, digər yanı da 5 olacaq. Niyə? Çünki bu bərabər yanlı üçbucaqdır. Ayolla. Oturacağı nə qədərdir, bilmirəm, xdır. Deyir, perimetri 13 santimetrdir. P = 13 santimetr. Axı biz bilirik, verilmiş fiqurun perimetrini tapmaq üçün onun ətrafındakı tərəflərin uzunluqları cəmini tapmalıyıq. Yəni ki, 5 santimetr + 5 santimetr + x bərabər 13 sm. 5 ilə 5 elədi 10 sm. üstə gəl x bərabər 13 sm-ə. X-ı tapmaq üçün də 13-dən 10 sm, yəni bu iki tərəfin cəmindən çıxırıq, geridə qalır üçüncü tərəf, yəni 3 sm. Deməli oturacaq 3 sm-ə bərabərdir. Deyir ki, oturacağının uzunluğunun, yəni 3 sm-in 3 qatı. 3 qatı nə deməkdir? 3 mislini tap deməkdir. 3 dəfə artır deməkdir. Deməli vuracağıq 3-ə. Edəcək 9 sm. Doğru cavab 9 sm-dir. Yəni B bəndidir. Növbəti suala baxaq. Deyir ki, oğlan hər biri 1 manat 20 qəpiyə 8 dəftər və hər biri 80 qəpiyədən bir neçə qələm alıb O alınan ləvazimatlara cəmi 21 manat 60 qəpi pul verdi. Oğlan neçə qələm aldı? Baxın, oğlan hər biri 1 manat 20 qəpiyə 8 dəftər aldı. Dəftərin birini 1 manat 20 qəpiyə alıbsa, onda 8 dəftər neçəyə olacaq? Dəftərlərin sayını vuracağı birinin qiymətinə, yəni 1 manat 20 qəpiyə. 1 manat 100 qəpi idi, bu da 20 qəpi elə də 120 qəpi. Deməli 8-i vuracağıq 120 qəpiyə. 8-i də 120-yə vurduqda edəcək 960 qəpiy. Nə başa düşdüm? Yəni ki, 8 dəftərin qiyməti 960 qəpi idi. Deyir ki, o alınan ləvazimatları 21 manat 60 qəpi. 21 manat neçə qəpiyidir? 1 manat 100 qəpiyidirsə 21 manat 21 vur 100, yəni 2100-dür. Üstünə də 60 qəpiy gəldikdə 2160 qəpiyədir. Deməli, aldığı dəftərlər və qələmlərə ümumilikdə 2160 qəpiy pul verib. Mən də bilirəm ki 2160 qəpi qəpiyin içində 8 dəftərin qiyməti var. Yəni nə var? 960 var. Ondan mən 2160-dan 960-ı çıxsam nəyi taparam? Təbii ki, qeydə qalan ləvazimatların, yəni qələmlərin qiymətini taparam. Bu da edəcək. Deməli 1200 qəpiy. Aha, deməli aldığı qələmlərin ümumi qiyməti 1200 qəpi idi. Deyir ki, hər biri 80 qəpiyədən bir neçə qələm alıb. Deməli Birini 80 qəpikdən bir neçə qələm alıb və o 80 qəpikləri topladıqda edib 1200 qəpiq. Onda bir dən ümumiyyətlə neçə dənə qələm aldığını tapmaq üçün nə etməliyəm? Görəsən neçədən 80-i topladıqda 1200 edib bunu tapmaq üçün təbii ki ümumi məbləği, yəni 1200 qəpiyi böləcək bir qələmin qiymətinə, yəni 80-ə. Bir sözlə 1200-ün içində neçə dənə 80 var bunu axtaracağıq. Bu da edəcək 15. Deməli o 15 qələm almışdır. Doğru. Cavab A-dır. Keçəy növbəti suala deyir ki, 3 yeşikdə albalı var. 2-ci yeşikdə 1-cidəkindən 2 dəfə, 3-cüdə isə 1-cidəkindən 4 kq çox albalı var. 1-ci yeşikdə 19 kq albalı varsa, 3 yeşikdə cəmi nə qədər kq albalı var? Bu tam hissə modelidir. Tənliklə də həll edə bilərik, tam hissə ilə də. Tənliklə həll edək. 3 dənə yeşik var. 1, 2, Və üç şərtin axırına baxanda görürük ki, birinci yeşikdəki al albalının miqdarı dəqiq şəkildə verilib 19 kq-dır qeyd etdim. İkinci yeşikdə birinci dəkindən, yəni 19-dan 2 dəfə nədir? Çoxdur. Onda 19-u 2-yə vurub ikinci yeşikdəki albalının miqdarını taparam. Budu edəcək 38 kq. və 3-cü yeşikdə 1-ci dəkindən, yəni 19 kq-dan 4 kq çox var. Onda 19 kq ilə 4 kq-ı toplayaraq 3-cü yeşikdəki albalının miqdarının 23 kq olduğunu taparam. Deyir 3 yeşikdə cəmi nə çəki kq var? Cəm soruşursa toplayacaq. 1-ci yeşikdə 19 kq, 2-ci yeşikdə 38 kq və 3-cü yeşikdə 23 kq albalı var. Toplayaq bunları görək nə çəkidir. Deməli 19 ilə 38-i topladıqda 57 edir. 57-nə üstünə 23 kq gəldikdə gedir 80 kq. Üç eşikdə 80 kq albalı var imiş. Doğru cavab C bənd idi imiş. Keçək növbəti suala. Aha. Otağın eni 8 metr, uzunluğu 12 metrdir. Otağa 1 kvadrat metrinin qiyməti 13 manat olan parket döşəndi. Parket üçün neçə manat pul xərcləndi? Bir dəqiqə, otağı tez çəkirəm. Bu otağımdır. Otağımın eni 8 metr imiş, uzunluğu da 12 metr imiş. Parket bu sahəyə döşənir də bucür, düzdür? Deməli biz otağımızın sahəsini bilməliyik. Düzbucaqlı şəklin nədir? Sahəni tapmaq üçün uzunluğu eninə vuracağıq. Yəni 12 metri vuracağıq 8 metrə. 12-ni 8-ə vurduqda elir nə? 96 kvadrat metr. Deməli otağın sahəsi 96 kvadrat metrdə. Deyir ki, otağa 1 kvadrat metrinin qiyməti 13 manat olan parket döşəndi. Deməli 1 kvadrat metr üçün nə qədər pul xərclənib? 13 manat. Onda 96 kvadrat metr üçün, yəni bütün bu sahə üçün nə qədər xərclənə? Təbii ki, ümumi sahəni, yəni 96-nı vuracağıq 1 kvadrat metrin qiymətinə, yəni 13 manat, e, 13 manata. Və 96-nı 13-ə vurduqda edəcək 1248 manat. Deməli, bu qədər pul lazım imiş. Doğru. Cavab CD bu qədər pul xərcləndi. Keçək növbətiyə. Deməli, sürət məsələsəsidir. Deyir ki, aralarındakı məsafə 35 kilometr olan iki məntəqədən əks istiqamətdə iki avtobus yola düşdü. Onlardan birinin sürəti 69 kilometr/saatdır. 3 saat getdikdən sonra onlar arasındakı məsafə 464 kilometr oldu. Digər avtobusun sürətini tapın. Yaxşı. Aralarındakı məsafə 35 kilometr olan iki məntəqədən əks istiqamətdə iki avtobus yola düşüb. İki də məntəqə var: A məntəqəsi, B məntəqəsi. Niyə mən bunları aralı çəkdim? Çünki şərtin əvvəlində deyilib ki, bunların arasında 35 kilometr məsafə var. 35 kilometr məsafə var imiş. Yazdıq. Deyir ki, əks istiqamətdə iki avtobus yola düşüb. Yəni biri A-dan sola yola düşüb, biri də B-dən sağa yola düşüb bu şəkildə. Onlardan birinin sürəti 69-dur. V1 = 69 kilometr. Səhadə digəri nəcədir bilmirik. V2-yə yazıram x. 3 saat getdikdən sonra t də bərabərdir 3 saatda eyni vaxtda hərəkət ediliblər. Deməli hər ikisi 3 saat yolda olmuşdur. Bir 3 saatdan sonra onlar arasındakı məsafə 464 kilometr oldu. Baxın, burada biz nəyi bilməliyik? Sürət var, zaman var, sadəcə gedilən yol yoxdur. İndi mən Düşünürəm ki, görəsən gedilən yol 464 kilometrə bərabərdir. Xeyr, niyə? Niyəsini də izah edim. Biri A-dan çıxıb bu qədər yol gedib, biri B-dən çıxıb bu qədər yol gedib və və 3 saatdan sonra onlar arasında olan bu məsafə 464 kilometr olub. Aralarındakı məsafə bu qədər olub. Bu, qəd yəni 464-ü keçməyiblər. Nə deməyidir bu? Yəni əvvəlcədən aralarında olan bu 35 kilometri onlar getməyiblər. Bu 35 kilometr gedilən yola aid deyil. Onda mən aralarında olan məsafədən 464 kilometrdən çıxaram əvvəlcədən keçmədikləri bu yolu. Yəni əvvəlcədən aralarında olan məsafəni, yəni 35 kilometri və gedilən yolu taparam. 464-dən də 35-i çıxdıqda edir 429 kilometr. Deməli gedilən yol 429 kilometrdir. Onlar necə gediblər? Əks istiqamətdə gediblər, eyni vaxtda hərəkət ediblər. Deməli sürətləri toplayacağıq. Buracağıq zamana bərabər olacaq gedilən yola, yəni 429-sa. Yaxşı. İndi məhzul olan vuruğu, yəni 69 üstəgəli x-ı tapmaq üçün mən nə etməliyəm? Təbii ki, hasili 429-u bölməliyəm məlum vuruğa, yəni 3-ə bu da edəcək 143. X-ı tapmaq üçün də təbii ki 143-dən 69-u çıxacam, edəcək 74 km/saat. Digərinin sürəti 74 km/saatdır, yəni ki C bəndidir. Digərinin sürətini tapdıq, keçək növbətiyə. Deməli, deyir ki, biri digərindən 4 yaş böyük olan üç bacının yaşlarının cəmi ən kiçik üç rəqəmli tək ədəddən 52 vahid böyükdür. Böyük bacının neçə yaşı var? Deməli, 3 bacı var. Sizcə birinci doğulan daha böyük olar yoxsa ən sonda doğulan 3-cü doğulan? Təbii ki, sonda doğulan kiçik olar da. Onda sondakının yaşına, yəni kiçik olanın yaşına x deyirəm. Növbəti 4 yaş böyük olacaq. Yəni x + 4 olacaq növbəti də x + 8 olacaq. Yəni özündən əv, ə, özündən son yəni özündən sonra doğulanlar 4 yaş böyük olmuşuq. Yaxşı, yəni bu şəkildə edə bilərik. Kiçik olanı x olaraq işarələdik və ikinci uşaq x+4-dür. Növbəti birinci uşaq isə, yəni ilk doğulan uşaq isə x+8-dir. Deyil bu üç bacının yaşlarının cəmi ən kiçik üç rəqəmli tək ədəddən, ən kiçik üç rəqəmli tək ədəd 101-dir. Deyil bu ədəddən 52 vahid böyükdür. 101-in üstünə 52-ni əlavə etsək, onda biz bu qızların yaşını taparıq. Yaşları cəmini taparıq. Edəcək 153. Deməli bacıların yaşları cəmi 153-dür. Topladıqda 153 etməlidir. Yaxşı. İndi toplayaq. X-ləri topluyuruq 3x + 8-lə 4 topluyuruq 12. Bərabər 153-ə. 3x = 153-12ni çıxırıq edir 141 və məchul olan vuruğu, yəni x-i tapmaq üçün hasilə 141-i böləcək məlum vuruğa, yəni 3-ə edəcək 47. Cənc bacının neçə yaşı var? Kiçik bacının 47 yaşı var. Böyük bacının 47+8 yaşı var. 47-nin üstünə 8i gəldikdə edəcək 55 yaş. Böyük bacının 55 yaşı var. Doğru cavab D bəndidir. Bu tapşırığı başqa yolla da həll eləmək olar mı? Bəli, olar. İndi mən sizə göstərəcəm. 1 2 3 3, 3 3 bacı var. Böyük olanın yaşına x deyəcəm. Növbəti ondan 4 yaş təbii ki, balaca olmalıdı. Yəni x - 4 olmalıdı. Növbəti də Bundan 4 yaş balaca olmalıdı. Yəni x - 8 olmalıdı. Yaxşı? Yəni bu dəsə böyüyə x dedik. Və biz bilirik ki, bunların yaşları cəmi 153 olmalıdır. Onda cəmləyirik, yəni toplayırıq. 3x Burda necə yazılıb? x - 4 - 8 yazılıb. Yəni ümumilikdə nə qədər azaldırıq? 12 vahid azaldırıq. Yəni 3x - 12 = 153-ə 3x = 153-nə 12-ni toplayırıq. Bu zaman edəcək 165 və x-ı tapmaq üçün biz nə etməliyik? 165-i 3-ə böləcək, edəcək 55. Baxın, indi birbaşa böyük bacının yaşını tapdıq. Elə də 55. Yəni bu şəkildə də edə bilərik. Keçək son suala. Gördüyünüz kimi kater məsələsə də diqqətlə baxaq deyir. Sürəti 23 kilometr/saat olan kater. Durğun suda 3 saat çayın axını ilə 4 saat yol getdi çay axma sürətinin 3 kilometr bölünsün saat olduğunu nəzərə alaraq katerin getdiyi yolun ümumi uzunluğunu tapın. Baxın, deyir ki, sürəti 23 kilometr bölünsün saat olan kater. Deməli, V kater, yəni katerin öz sürəti 23 kilometr bölünsün saatdır. Deyir ki, duruğun suda 3 saat gedib. T bərabərdir 3 saat. Yaxşı, du durğun suda 3 saat gedibsə, gedilən yol nəyə bərabərdir? Mən bilirəm axı, durğun su göl deməkdir. Göldə də çayın sürəti yoxdur da. Kater öz sürəti ilə hərəkət edir. Onda başa düşdük ki, başqa sürət yoxdur. Durğun suda kater öz sürəti ilə hərəkət edir və biz gedilən yolu tapmaq üçün sürəti zamana vurmalıyıq. Hansı sürəti vuracaq? katerin sürətinə vuracaq. Niyə? Çünki duruğun suda gedir. Yəni ki, göldə gedir. Yaxşı. Onda biz 3-ü vuracağıq katerin öz sürətinə, yəni ki, 23-ə və bununla da duruğun suda neçə kilometr yol getdiyini tapacaq. Edəcək 69 kilometr. Sonra nə edib? Çayın axını ilə gedib. Əla. Çayın axını ilə gedib. Neçə saat? 4 saat. T bərabərdir 4 saata. 4 saatda getdiyi yolu tapmaq üçün sürəti zamana vurmalıyıq. Hansı sürəti vurmalıyıq? çayın axını ilə getdiyi üçün axın ilə olan sürət, yəni V axını vurmalıyıq. V axını tapmaq üçün biz nə etməliyik? Katerin sürəti ilə çayın sürətini toplamalıyıq. V axın bərabərdir katerin sürəti 23 km/saatdır, çayın axma sürəti isə 3 km/saatdır. Bunları toplayırıq, edir 26 km/saat. İndi isə axın ilə 4 saatda getdiyi yol tapaq. Bunun üçün axın ilə olan sürəti, yəni 26-nı vuracağıq zamana, yəni 4-ə. 26-nı da 4-ə vurduqda edir 104 kilometr. Deməli biz başa düşdük ki, axın ilə 104 kilometr. Duruğunsu da 69 kilometr yol gedilib. Deyir katerin getdiyi yolun ümumi uzunluğunu tapın. Nə edəcəyik? Toplayacağıq. 69 kilometrlə 104 kilometri toplayacağıq. Bu da edəcək 173 kilometr. Deməli bu qədər yol gedib. Düzgün cavab A bəndidir. Belə izahı bitirdim. Ümid edirəm ki sualların izahı sizə aydın oldu. Nəsə xeyirim deyildi. Videonu like etməyi, komment yazmağı, paylaşmağı unutmayın. Hələlik sağ olun.